Hörmətli 13-cü kanalın izləyiciləri, Şençil Sakartvelo Gürcüstan naminə siyasi partiyasının sədri, 2008-ci ildə Gürcüstan prezidentliyinə namizəd, ara narkomaniyaya yox, qeyri-hökumət təşkilatının direktoru Fazil Əliyev sizinlə birbaşa efirdədir. Hörmətli dinləyicilər, lakonik qısa olaraq mən bugünkü deməli 600 minlik Gürcüstanda yaşayan Azərbaycan türklərinin problemləri haqqında sizə müraciət edərək sizdən kömək istəyirik. Biz hər gün Gürcüstan hakimiyyətinə deməli yazılı surətdə Facebook deməli vasitəsilə birbaşa efirdən və digər sosial şəbəkələr vasitəsilə dəfələrlə müraciət etmişik və bizim Gürcüstanda yaşayan Azərbaycan türklərinin problemlərinə diqqət ayırmalarını xahiş eləmişik. Buna baxmayaraq bizim dəfələrdən müraciətlərimiz savabsız qalmış və Gürcüstan hakimiyyəti bizim dediklərimizin hamısını qulaq ardına vurmuşdu. Biz nə istəyirik Gürcüstan hakimiyyətindən? Biz Gürcüstan hakimiyyətindən onu istəyirik ki, 1937-ci ildə Gürcüstanda yaşayan türklərin adı repressiya olunaraq, zorla alınaraq bizə başqa adlar, Tatar, Müsulman və başqa adlardan bizi Gürcüstanda çağıraraq dəfələrdən təhqir eləmişlər və bugünə qədər də o davam edir. Gürcüstan hakimiyyəti bu bizim özümüzə türk adımızı qaytarmaqla heç bir deməli şey itirmir. Adicə olaraq Gürcüstan hakimiyyətinin məqsəd yönlü surətdə bizim türk adını qaytarmamaqla bizi özümüzə qayıdışa, özümüzü dərk eləməyin qarşısını almaq istəyir. Bizim ikinci deməli problemimiz Sovetlər dönəmindən sonra Gürcüstan, demokratik Gürcüstan müstəqilliyi əldə etdikdən sonra və demokratiya başladıqdan sonra mütəmadi olaraq həmişə hissə-hissə Gürcüstan türklərinin yaşadığı yer adları, kənd adları, rayon adları toponimlər dəyişdirilərək bizə yad olan mənasız adlardan deməli əvəz olunmuşdur. Hörmətli dinləyicilər, bütün dünya bilir ki, Birləşmiş Millətlər Təşkilatının İnsan Haqları Haqda Konvensiyasının maddələrinə uyğun olaraq, deməli, milli azlıqların, onların istək və arzularının əleyhinə olaraq zorla yaşadıqları ərazilərin, yerlərin, adlarının, toponimlərin dəyişdirilməsi soyqırım sayılır.